Birləşmiş Ştatların nəhəng Exxon Mobil neft şirkəti əsrin müqaviləsi adlandırılan Azərbaycanın iri neft-qaz layihəsini tərk etməyə hazırlaşır. Real TV xəbər verir ki, bu barədə Reuters məlumat yayıb. Buna səbəb kimi Birləşmiş Ştatların neft-qaz nəhənginin öz qlobal əməliyyatlarına, sənaye və bank mənbələrinə yenidən baxmaq istəməsi göstərilir. Exxon Xəzərdəki Azəri Çıraq Günəşli yatağındakı 6,8%-lik payının satışından 2 milyard dollar əldə etməyə ümid edir. Nəşr yazır ki, bu satış 25 illik səyahətin sonu demək olacaq. Exxon Mobil'in Azərbaycan nümayəndəliyindən isə xəbərin şayi olduğunu bildirdilər. Cavab elədir ki, biz heç bir komentari vermirik. Bu market rumorsdur, hələ belə. Ona görə biz onlara heç bir komentari verə bilmərik. Exxon Mobil'in mətbuat katibi Julia King də biz şayələrə şərh vermirik deyərək ona ünvanlanan sualı cavablandırıb. Qeyd edək ki, Exxon Mobil Sovet İttifaqının dağılması və 1994-cü ildə əsrin müqaviləsinin imzalanmasından sonra Azərbaycanın indiki neft sənayesinin yaradılmasına kömək edən Birləşmiş Ştatların 5 neft şirkətindən biri olub.